yastığı çayı həm yüngüllüyü, həm də xoş qoxusu ilə sinir sistemini yaxşılaşdırır və istifadə edən şəxsi stressdən uzaq saxlayır. Çoban yastığının sakitləşdirici xüsusiyyəti ilə yanaşı başqa bir çox faydası da var. Bu dəfə çoban yastığı çayının faydaları və hazırlanması barədə məlumat veririk. Dəriyə olduqca faydası var, onu təmizləyir və yumşaldır, miqren ağrılarını sağaldır, bədəndəki qan şəkəri tarazlığını qoruyur, qrip və soyuq dəyməni aradan qaldırır, diş ağrılarını və diş əti problemlərinin aparılmasında olduqca təsirli bir rola sahibdir. Həssizliyi aradan qaldırır, mikrobları öldürücü təsiri var, menstruasiya dövründəki ağrı və sancıların azalmasına yardımcı olur, sinusitə qarşı təsirli bir bitkidir, saç sağlamlığına faydası var. Saçların korlanmasına mane olur, ona parlaqlıq qazandırır, yuxu problemi olan şəxslərə faydası var, qızdırma salıcı, əzələ rahatlaşdırıcı təsirə malikdir, stres qaynaqlı xəstəliklərə tutulma riskini azaldır, arıqlamağa kömək edən ən təbii bitkilərdən biridir.